Kapitan Grant'ın uşaqları 1-ci hissə 7-ci fəsil. Jack Paganel hardan gəlib haraya gedir? Coğrafiya cəmiyyəti katibinin yaxşı tərbiyə görmüş bir adam olduğu görünürdü. Çünki o bütün bu əhvalatı incə bir nəzakətlə söylədi. Bir də onun adı Glenarvan'a tanış idi. Jack Paganel haqlı olaraq hər yerdə geniş bir şöhrətə malik idi. Onun coğrafiya əsərləri son kəşfiyyatlar haqqında coğrafiya cəmiyyətinin bülletinlərində çap olunan məqalələri, onun bütün dünya ilə yazışması, bütün bunlar Paganeli Fransanın ən görkəmli alimlərindən biri etmişdi. Buna görə də Glenarvan Paganelin adını eşitdikdə əlini gözlənilməyən qonağa səmimiyyətlə uzadıb dedi: İndi artıq sizinlə tanış olduqdan sonra cənab Paganel, sizə bir sual verməyə izin verərsinizmi? İstəyirsiniz, lap 20-sini verin, deyə Paganel cavab verdi. Sizinlə söhbət etmək mənə olduqca xoşdur. Siz bu cəmiyyə hələ sırağa gün gəlmişsiniz, eləmi? Bəli, cənab, sırağa gün axşam saat 8-də. Qatardan düşüb, fayton məni birbaş Şotlandiyaya gətirdi. 6-cı kayutu mən Parisdən teleqrafla sifariş etmişdim. Qaranlıq bir gecə idi. Cəmidə heç kəsə rast gəlməyib birbaşa öz kayutuma keçdim. Mən yolda demək olar ki, 30 saat idi yatmamışdım. Yaxşıca yatmağın və dənizə çıxdıqda ilk saatları yataqda uzanmağın dəniz xəstəliyinə qarşı ən yaxşı tədbir olduğunu bildiyim üçün dərhal uzanıb düz 36 saat yatmışam. Xahiş edirəm, mən dediklərimə inanasınız. İndi artıq Jack Paganelin Duncan gəmisinə düşməsinin səbəbi onu dinləyənlərə aydın idi. Coğrafiya alimi qaranlıqda gəmiləri dolaşıq salıb Şotlandiya gəmisəvəsinə Duncan'a minibmiş. Hər şey aydınlaşdı. İndi bircə şey qalırdı. O da səhvən minmiş olduğu gəminin adını və hara getdiyini bildikdə alim nə deyəcəkdi? Glenarvan ondan soruşdu: Demək, cənab Paganel, siz öz tədqiqatınız üçün Kəlküttəni seçmişsiniz, eləmi? Bəli, cənab, Hindistanı görmək bütün ömrüm boyu mənim arzum olmuşdur. İndi isə tezliklə öz arzuma çatacağam. Siz mənim nə qədər sevindiyimi təsəvvürünüzə gətirə bilirsinizmi? Deməli, Hindistan əvəzinə başqa ölkəyə gedib çıxsanız... Paganel onun səsini, sözünü kəsib dedi: Onda mən son dərəcə peşman olardım. Hindistanın vitse kralı Lord Somerset-ə tövsiyə məktubu aparacağam və bundan başqa coğrafiya cəmiyyəti mənə tapşırıq vermişdir ki, bunu da yerinə yetirməliyəm. Aha, deməli siz tapşırıq almışsınız. Bəli, mənə maraqlı və mühüm bir ekspedisiya təşkil etməyi təklif etmişlər. Bu ekspedisiyanın proqramını mənim alim dostum və mənimlə bir peşə sahibi olan Vivien Döşen Marten işləyib hazırlamışdır. Məqsəd, Şlan Givayt qardaşları Polkovnik Voy Webb, Hodson, Misioner Hook Gabe, Mirkroft, Jules Remy və bir sıra başqa məşhur tədqiqatçıların izi ilə səyahət etməkdir. Mən 1846-cı ildə misioner Crick'in müvəffəqiyyətsizliyə uğradığı yerdə müvəffəqiyyətə yetmək istəyirəm. Sözün qısası, 1500 mil məsafədə Tibetusvarın və Himalay dağlarının şimal ətəklərindən keçən Yaru Zagbo Tsu çayının cəryanını tədqiq etmək fikrindəyim.
Axı bilmək lazımdır ki, bu çay Assanın şimal şərqində Bramburta tökülür, yoxsa yox. Bilirsiniz, ağalar, bu maraqlı coğrafiya məsələsini həll edən səyyah böyük qızıl medal alacaqdır. Paganelin kefi kök idi. O böyük şövqlə danışırdı. Qızğın təsəvvüratının qanadları onu göylərə qaldırmışdı. Onun sözünü kəsmək, Şafuz qayaları yanında Reyn çayının axınını bəndlə saxlamaq kimi çətin bir məsələ idi. Onun qısa bir müddət susmasından istifadə edən Glenarvan sözə başladı. Cənab Paganel, mən şübhə etmirəm ki, siz bu mühüm kəşfiyyatı edəcəksiniz və bununla da elm sizə çox minnətdar olacaqdır. Ancaq yanılmış olduğunuzu mən daha sizdən gizlədə bilmərəm. Siz heç olmasa müvəqqəti də olsa Hindistana getmək zövqündən əl çəkməlisiniz. Əl çəkməliyəm? Nə üçün? Çünki siz hər dəqiqə Hindistan yarımadasından uzaqlaşırsınız. Başa düşmürəm, kapitan Berton. Mən kapitan Berton deyiləm, deyə John Mangles cavab verdi. Bu ki Şotlandiya gəmisi? Yox, bu Şotlandiya gəmisi deyil. Paganelin heyrətini təsəvvür etmək çətindir. O ciddi Edward Glenarvanı, simaları səmimi hüsn rəğbət hissi ifadə edən Ellen və Merini, gülümsəyən John Manglesı və qətiyyən mütəəssir olmamış Mayor McNabbs-ı növbə ilə gözdən keçirdi. Sonra çiyinlərini çəkərək və gözlüyünü alnından burnunun üstünə salaraq dedi. Nə layaqətsiz bir zarafat. Ancaq bu zaman onun çeşməkli gözləri sükanın çarxındakı Duncan Glasgow sözlərini oxudu. Duncan, Duncan deyə o məyus səslə qışqırdı və dörd pilləni bir addımda tullanaraq pilləkənlə aşağı öz kayutuna doğru cumdu. Uğursuz alim gözdən itən kimi mayordan başqa bu mənzərəni seyr edənlərin hamısı qəhqəhə çəkib güldü. Dumbarton qatar əvəzinə səhvən Edinburg qatarına minmək mümkün olan işdir. Ancaq Hindistana getməyə can atdığım halda başqa bir gəmiyə minib Çiliyə üzmək bu huşsuzluğun son dərəcəsi idi. Glenarvan. Jack Paganelin belə iş tutması məni təəccübləndirmir, deyə qeyd etdi. Bu alim özünün belə müvəffəqiyyətsizlikləri ilə məşhurdur. Bir dəfə o Amerika xəritəsini nəşr edir və nə sayaq olursa Yaponiyayı da bu xəritəyə daxil edir. Lakin bu, onun gözəl bir alim və Fransanın ən yaxşı coğrafiyaşünaslarından biri olmasına heç də mani olmur. Bəs indi biz yazıqla nə etməliyik, deyə Ellen soruşdu. Onu da özümüzlə bərabər Patagoniyaya apara bilmərik ki, nə üçün də aparmayaq, deyə McNabbs etiraz etdi. Onun huşsuz olmasına biz cavab deyilik ki, elə cüman edin ki, belə bir iş onun başına dəmir yolunda gəlmişdir. Onun xatiri üçün qatarın yolunu dəyişməzlər ki. Yox, bu halda o yaxın stansiyalardan birində düşə bilərdi, deyə Ellen cavab verdi. Glenarvan dedi, o burada da elə edə bilər. Yaxın düşərgələrin birində gəmini tərk edər. Bu halda pərt və təlaşlı olan Paganel şeylərinin Duncan'da olduğunu bildikdən sonra təkrar göyərtəyə qalxdı. O arası kəsilmədən Duncan, Duncan deyə təkrar edirdi. Elə bil ki, bu sözdən artıq heç bir şey bilmirdi. O dala, qabağa gəzişir, gəminin avadanlığına göz gəzdirir. Tam bir şıltaqlıqla üfüqə baxırdı. Nəhayət o Glenarvana yaxınlaşıb soruşdu. Bəs Duncan hara gedir? Amerikaya, cənab. Amerikanın hansı yerinə? Konsepsiyona. Bədbəxt coğrafiyaşünas. Çiliyə, Çiliyə gedir, deyə qışqırdı.
Bəs cəmiyyətin tapşırığı necə olacaq? Mərkəzi komissiyanın sədri cənab Kafraj buna nə deyəcək? Bəs cənab Alvenza, cənab Kortomber, bəs Vivien Deşan Martin, mən cəmiyyətin iclaslarında bir daha gedə bilməyəcəm. Glenarvan dedi, qulaq asın, cənab Paganel, ruhdan düşmək lazım deyil. Hər şey gözəlcəsinə düzələr və siz cüzi bir vaxt itirmiş olarsınız. Yaru Zagbotsu Tibet dağlarından heç bir yerə qaça bilməz. Birazdan sonra biz Madeira'da dayanacağıq. Siz orada Avropaya qayıdan gəmilərdən birinə minərsiniz. Bu təsəlli üçün sizə təşəkkür edirəm, cənab. Doğrudan da bu təkliflərlə barışmaq lazım gələcəkdir. Ancaq belə qeyri-adi macera olarmı? Belə iş yalnız mənim başıma gələ bilər. Şotlandiya gəmisindəki kayut isə əldən çıxdı. Bəli, Şotlandiyanı heç olmazsa müvəqqəti olaraq yaddan çıxartmaq sizin üçün daha yaxşı olardı. Paganel azacıq bir sükutdan sonra davam etdi. Bağışlayın. Axı deyəsən Duncan gəzinti gəmisidir. John Mangles dedi. Tamamilə doğrudur. Özü də Mr. Glenarvanındır. Mənim gəmimdə qonaq olmanıza şadam, deyə Glenarvan əlavə etdi. Çox razıyam, deyə Paganel cavab verdi. Sizin bu iltifatınız məni mütəəssir etdi. Ancaq izin verin, bir şeyi qeyd edim. Hindistan olduqca gözəl bir ölkədir. Orada səyyahları hər addımda gözlənilməyən hadisələr və möcüzələr qarşılayır. Yəqin cəmidəki xanımlar Hindistanda heç vaxt olmamışlar. Sükançının ancaq sükanı döndərməsi ilə Duncan gəmisi konsepsiyana üzdüyü kimi asanca Kəlkütəyə də üzə bilər. Dəniz gəzintisinə çıxdığınıza görə sizin üçün bunun fərqi yoxdur. Alim gözlərini qaldırıb Glenarvana baxdı və onun başının yırğalandığını görüb sözünü qurtarmadan sustu. Elen dedi, cənab Paganel, biz sadəcə dəniz gəzintisinə çıxmış olsaydıq, mən özüm sizə birinci olaraq cavab verərdim ki, gedək Hindistana. Ərimin də buna etiraz etməyəcəyinə şübhə etmirəm. Ancaq Duncan gəmi fəlakətinə uğramış dənizçiləri öz ailələrinə və vətənlərinə qaytarmaq üçün Patagoniyaya gedir. Əhvalatı başdan ayağa müxtəsər şəkildə fransız səyyaha söylədilər. O, sənədlərin tapılması qəzasını admirallıqdakı müvəffəqiyyətsiz təşəbbüsləri və Ellen Glenarvanın alicənab təklifi haqqındakı əhvalatı dərin bir həyəcanla dinlədi. O, xanım, dedi, sizin mərdliyiniz və mərhəmətiniz məni heyran etdi. İcazə verin bunu sizə açıq deyim. Sizin gəminiz öz yoluna davam etməlidir. Mənim tərəfimdən gəminin bir dəqiqə belə olsun, öz yolundan saxlamağı bağışlanmaz bir qəbahət olardı. Bizə qoşulmaq istərdinizmi? Deyə Elen təklif etdi. Təəssüf ki, buna imkanım yoxdur. Mənə verilmiş tapşırıqları yerinə yetirməliyəm. Buna görə də cəmi birinci körpüdə dayanan kimi düşəcəyəm. John Mangles dedi, yeni Madeira düşəcəksiniz. Qoy Madeira olsun. Oradan Lisbona cəmi 760 kilometrdir və ehtimal ki, qitəyə gediş-gəliş yaxşıdır və mən orada çox gözləməli olmaram. Glenarvan dedi, çox gözəl, cənab Paganel. Biz sizin istəyinizi yerinə yetirərik. Mənə gəlincə, sizin hələ bir neçə gün burada qonaq qalacağınıza şadam. Ümidvaram ki, bizim cəmiyyətimizdə siz o qədər də darıxmazsınız. Nə deyirsiniz, Mr. Glenarvan, deyə alim səsləndi. Mən xoşbəxtəm. Xoşbəxtəm ki, tam yerində səhv edərək bu cəmiyyə düşmüşəm. Ancaq orasını da etiraf etməliyəm ki, Hindistana getməyə yığışan
Bunun əvəzinə isə Amerikaya səfər edən adamdan daha gülünc bir şey ola bilməz. Bu meloxeni qeydə baxmayaraq Paganel öz tədqiqatını bir qədər təxirə salmaq fikri ilə barışdı. Məlum oldu ki, coğrafiyaşünas alim Şen nəzakətli və xoş bir yol yoldaşı imiş. Bir gün belə keçmədi ki, o ham ilə dostlaşdı. Glenarvan tapılmış sənədləri Paganelin inadlı xahişi ilə ona göstərdi. O bu sənədləri uzun-uzadı diqqətlə nəzərdən keçirdikdən sonra dedi ki, Glenarvanın izahatı yeganə düzgün izahatdır və sənədlər haqqında başqa heç bir fikir də ola bilməz. O Mary və Robert Grantın halına ürəkdən yandı və tezliklə atalarını görəcəkləri ümidini onlarda möhkəmlətmək üçün əlindən gələni etdi. Onun qabaqcadan Duncan ekspedisiyasının müvəffəqiyyət qazanacağı haqqındakı fikri hətta həmişə kədərli olan Mary'nin belə dodaqlarında təbəssüm oyatdı. O, vicdanım haqqı coğrafiya cəmiyyətinin tapşırığı olmasaydı, kapitan Grantın axtarılmasında mən də həvəslə iştirak edərdim, deyə sözünü qurtardı. O, Ellen Glenarvan'ın məşhur William Tufnel'in qızı olduğunu bildikdə sevincinin həddi hüdudu olmadı. O, Ellen'in atasını tanıyırdı. O, nə qədər qorxmaz bir səyyahdı, William. Paris coğrafiya cəmiyyətinin müxbir üzvü olduqda onlar bir-birinə nə qədər məktublar yazmışdılar. Cəmiyyətin üzvlüyünə onun namizədliyini Mart Brün ilə o özü irəli sürmüşdü. Necə gözlənilməz bir təsadüf. William Tufel'in qızı ilə üzləşmək nə qədər böyük bir şərəfdir. Axırda o, Elindən onu öpməyə icazə istədi. Cavan qadın qızararaq razılıq verdi. 7-ci fəslin sonu. Dinlədiyiniz üçün təşəkkür edirəm. 8-ci fəsildə görüşmək üzrə.